Bura lirik rayonudur. Kadrlardan görəcəksiniz. Rayonda ümumi vəziyyət qənaət bəxşdirmi? Rayon sakinləri nədən narazıdır? Şəhid ailəsi fəryad edir. Səsinə səs verən yoxdur. Zülmə qatlaşan bu ailəyə kim yardım etməlidir? Cəhənnəmi xatırladan yollara əncam çəkilmir. 21-ci əsrin orta məktəbi dəhşət saçır. Bu acınacaqlı həyatla bağlı suallarımızı cavablandıran oldu mu? Rayon icra hakimiyyətinin məsul şəxsləri nədən yerində yoxdur? Tezliklə biləcəksiniz. Bütün bunlar Ümid TV Azərbaycan kanalında.